Azərbaycanın futbol üzrə yığma komandası bu dəfə də rəqiblərinə qalib gəlməkdə özlərinə tam arxayındılar. Şahin Diniyevin irəli sürdüyü taktikanı futbolçularımız həlledici məqamda yerinə yetirən anda elə bil top bizimkilərdən üz döndərib, rəqib komandanın xeyrinə bizim qapıya daxil olur. Burada deyiblər, sən saydığını say, gör hakim nə sayır. Amma əziz azərkeşlər, ürəyinizi sıxmayın, ruhdan düşməyin. Olacağa çare yoxdur. Özlərinə söz verən, dayanmadan hətta yuxuda da məşq edən bizim komanda bu dəfə qalib gəlməklərində mütləq özlərinə arxayındılar. Gəlin görək, dünya şöhrətli məşqçi, dahi futbol strategi Şahin Diniyev bizim komandanı İngiltərə futbolçuları ilə növbəti oyuna necə hazırlaşdırır. Azərbaycanın futbol üzrə yığma komandasının soyunub geyimə otağından reportaj. Oyuna bir dəqiqə qalmış. Oy. Ala, mən sən deyirəm ki, Karol futbola Pelədir. Maradona olan yerdə Pelə kimdir? Dəhşət deyib. Bizə necədir? Onu bir dəfəni yalqıva saxlayın ki. Pelə oynayanda heç Maradona proyekti olmuyor, bildiniz? Ala, necə yani olmuyor, proyekti olmuyor? Sakit ol, Şahin müəllim gəldi. Bəssidə. İki kişisiz yenə ağzınıza gələni danışırsınız. Əyləşin. Yadınızda qalsın. Karol futbola mənəm. Bəs Pelə? Pelə? Pelə kofedir. Diqqətlə mənə qulaq asın. Bugün biz İngiltərə ilə oynayırıq, düzdür? Sadəcə, ingilis dilini kim bilir? Mən. Burada nə edirsən? Kompüterdə öyrən, get BP-də işlə də. Qutardıq söhbətləri. İngiltərə ilə oynayırıq. Yadınızda qalsın. Bizdə milli ruh olmasa, biz heç vaxt qalib gələ bilməyəcəyik. Başa düşürsünüz? Bir şeyə də başa düşməlisiniz ki, biz hamımız Azərbaycanlıyıq. Bir şeyə başa düşməlisiniz ki, biz Azəri torpağının övladlarıyıq. Biz hamıya öz Azərbaycanlığımızı sübut eləməliyik. Eşidirsiniz, Subaşiş, Radaqa, Pereira, Çertagan, Qomiş, adam yerə başa salın, Şahin müəllim, bəlkə zborunu Braziliyadan kakanı gətirək. Kakanı inirsiniz, özünüz başdan ayıqa kakasınız da. Şahin müəllim, 60-cı dəqiqədə zamin eləyə bilərsiniz. Onsuz da elə 60 dəqiqə oynayırsınız da. 60-cı dəqiqədə sonra ölürsünüz. Şahin müəllim, onda 30-cı dəqiqədə. Xeyr ola. Bugün axşam toyum deyə Şahin müəllim. Problem yoxdur. Onda polya kostümdən çıx ki, toya gecikməyəsən. Oldu Şahin müəllim. Şahin müəllim, bir dənə xahişim var. Bu yengələrə bilet verə bilərsiniz gəlbə önə baxsın. Yengələr bileti neyini? Dursunlar fotoqraflardan, qapının dalından baxsınlar da. Diqqətlə mənə qulaq asırsınız. Deməli belə, İngiltərənin ən apasız oyuncusu kimdir, bilirsiniz? Bakxim. Kim? Bakxim. Bakxim, yox, Bekxim. Bakxim, yox, Çənxim. Bekximdə də bir dənə apasız şey var, onun Ştrafnoy. Başa düşürsünüz də? İndi təsəvvür eləyək ki, oyun zamanı Ştrafnoydu, İngilislər bizə Ştrafnoy bulmadılar. Biz də gəlin Stenkanı məşq eləyək, oyun zamanı, davay. Durun, görəm. Əla, əla, pul. Tilip açdıq eləmə, hə. Yaxşı, tabi, kişinin toyudur, siz necə durmuşsunuz? Bu başqa məsələ, çox, qutardıq. O, belə də duracaqsınız Stenkada. Oldu, çox. Başdır. İndi diqqətlə, bura baxın. Onun adı nə idi, qısaca? Doska. Deməli, belə. Bu polyadır. Burada bizik, düzdür, bu bizim qapımızdır. Bu İngilislərin qapısıdır. Deməli, mən stadionun rəhbərliyi ilə danışmışam. Narahat olmayın. Polyanın centri burada olacaq. Yenilikdir ya. Yenilikdir. Yenilikdir də, ola bilsin, gələn ildən FIFA qaydaları dəyişdi, belə oldu. Oyuna 100% biz başlayırıq. Rəşad, heç nə lazım böyle. Sənə bir dən pas verirlər bura.
Bir dənə heç nə eləmirsən, bir dənə tıq eləyirsən, top özü girir var ortaya. 1-0 əla. Əla, əla. Amma elə belə vurma, tıq elə vur, yaxşı. Ay, sağ ol. So, 1-0 biz uduruq. Əla deyə? Əla, şahane. Super, super. Ay, sağ ol. Deməli, bu moment, poliyə və buradan və bura. 2 kamaz kubik gəlir. So, İngilislər şoxdadır. Bir tərəfdən qol, o bir tərəfdən 2 kamaz kubik. Şahin müəllim, 2 kamaz kubik nə eləyirsiniz? Ha, görürsən? Bəli, mənim taktikamın əsas məsələsi bax burdan başlayır. Deməli, mən Baksovetlə danışmışam. Sərəncamını almışam, oca kubçası da məndədir. Polyan bax burdan burasına kimi özümə bax salacaq. Sağ olun, problem yoxdur. Lazımdır, Şəfa stadionu boşdur. Gedin, danışın, orada da özünüzə bağlar. Yaxşı fikir, inşallah. Deməli, həmin o kubikdən, burdan bağımın hasarını tikəcəm. Elə prəmo oyun zamanı. Demokratiyadır, nə istəyirik, eləyirik. Bax belə. Görürsünüz? Burada özümə ev tikirəm, siz oynayın. Burada özümə bostan salıram. Burada storage üçün bir dənə butikə. Burada da bomba bir dənə evropeyski baseyn özüm üçün. Va belə dalğalar görürsən? Söz, siz buna fikir verməyin, oynayın. Bu mənim taktikamdır. So, 1-0 biz uduruq. İngilislər başlayır. Center poliyadan biraz hissənə də vuruşaq. Birinci dəqiqədə qol vurmuşuqlar. Tıq eləyib vurmuşuq. İngilislər başlayır. Bası verir Beckham'ə. Beckham qaçır qabağa. Kısaca Beckham'ı kim tutur? Biz tuturuq. Deməli, Beckham 100% hamını alladı. Və qol vurmaq istəyəndə bu moment, Rəşad, sən... Patkat eləyirəm? Yox, patkat eləmirsən. Sən mənim bağımın darvazasını açırsan, resk. So, Beckham çaşıb qalır, şoka düşür. Niyə, Şahin müəllim? Çünki bu moment, mən bağımdakı baseyində Victoria Beckham'dan şillənirəm. Da burada. Təbii ki, qırmızı elə ki, bizi başa düşsün kim Viktoriyadır, kim Şahin Dinildir. Beckham durub burada, şaşıb qalır. Hirslənir, topu vurur, top gəlir, dəyir düz, bax burada. Beckham elə bilir ki, buradadır. Top dəyir, yəni Viktoriya Beckham təpəsindən. Viktoriya Beckham götürür topu, deyir ki, köpək uşaqlar, yer tapmış futbol oynamağa. Qoymazlar, normal istirahat eləyək. Mənə deyir ki, Şahin müəllim, bağışlayın da uşaqlar indi qollat eləyib də. Şahin müəllim, qollat yox, qəllət. Valla qəlləti siz eləyirsiniz ki, vabşə futbol oynayırsınız. Bu moment mən pası verirəm Viktoriya Beckhamə. Viktoriya hirslənir, vurur, qol, 2-0. Ooo, əla. 2-0. 2-0. Belə. So, İngilislər şoxdadır. David Beckham vabşə hirslənir, maykasını cırır. Götürür topu, qaçır üzü bizim qapı tərəfə. Qapıya tərəf gələndə hisslənib vurur. Top deməli, bax, buradan. Elə bil ki, Beckham buradadır. Top deyir mənim bağımın darvazasına. Rikoşet. Ooo! Bağım olur bombardir. İngilislər də şoxdadır, mən də şoxdayım. Siz niyə şoxdasınız, Şahin müəllim? Çünki... Beckhamın zərbəsindən sonra mənim, deməli, bağımın hasarı çat verir. Mən çıxıram darvazadan poliyə, bir dənə şüvənliyi salıram ki orada, şort kimi çəkirəm başıma, Beckhamın axadı verirəm Nərimanov rayonu məhkəməsinə. Bu moment polislər çıxır, Beckhamı basırlar, David Beckhamı basırlar Kepezəyə, Victoria Beckhamı Ramanıya. Bu moment bax buradan. Poliyə Fövqəladə Hallar Nazirliyi çıxır. Bu tərəfdən Baksovet. Baxırlar ki, hər şey uçub dağılıb. Fövqəladə Hallar Nazirliyi sırazı hər şeyi atırıb Baksovetin üstünə. Baksovet aynəsinin üstünə. Aynəsi də ermənilərin üstünə. So, bunların hamısını basırlar Kepezəyə. Qalan ingilislərin də cibinə, bizim polislər şortikin cibinə nə işə atırlar, hamısını paşizmə verirlər. Bu panikada. Mən burdan pası verirəm Fövqəladə Hallar Nazirliyinə. Fövqəladə Hallar Nazirliyi pası verir Baksovetə, Baksovet vurur, udar, qol, əla. 4-0?
Ne? 4-0. Yox, hala 3-1. Zaten bizim xeyrimizə. Şahı Məlim, Futbol Minus qəzeti. Aha. FIFA'nın son qərarı ilə razısınız? Bəli, razıyam. Nəhayət ki, bizim qayışlıqlar bütün maşınlarda FIFA siqnalını yığışdırdı. Sağ olun.